Aleykum, hardayam, hökməli, qov yolluyam. Bir dənə təzə polis bölməsi keçən kimi şəhid plakat tərəfdə bir dənə qəşəng ev çıxıb, təmirə bax. Kurqovoy qoşadaşdı, kommunalları var, şotikləri var və şəxsi özünə tikdiyi evdə, həyəti də çox böyüdü, 3 sotun içərisindədir. Qiyməti də çox normal qiymətdir, yəni bu boyda evə görə. Qiymətin əvvəldə deyim, 33 minə, nə verərlər, heç nə. Yəni, gəlmişəm, qəşəng sizə. Evlər çəkməyə, çoxdan da yaxşı evlər paylaşmırdım. Çalışdığım qədər kreditə də salıram. Bu kreditdən verilmir, amma ki, qiymətinə görə dəyər evdir. Yataq da ölçülərinə bax, kvadrat olaraq çox geniş kvadratdır. Yəni, həyəti də çox genişdir, artırmağa pülsü yerində qalır. Koridor sistemdir, bir dənə burada qəşək mətbəxtidir, mətbəx mövbələvin içərisində qalır. Görsün də, tam təmirdə heç nəyə vurmaq lazımdır. Bir dənə hamamsanınız elə yuxarısının kafe lazımdır. Üstü paketli evdir. İndi həyətdə bir dənə buradan gəldi. Bir dənə burada həyətidir. Həyəti görsünüz. Geniş həyətdir. Geniş. Yəni, 3 sotun içərisində ümumilikdə. Evin öz görkəmi də gözəldir. Baxın, həyətə ayrıca bağ saxlayıb. Tovuca saxlamaq üçün yeri. Evin öldən bir dənə görünüşünə baxıq. Normal görünüşü də var. Əsl həyət evi istəyənlər üçün ideal variantdır. Yəni, görürsünüz, ayrıca güləşməyə də yer saxlayıb. Evi bir dənə çönlə rəng vur. Yəni, daha da görkəmi gözəlləşəcək. Qiymət 33 minə, bugünkü gündə belə bir ev yoxdur. Həqiqətən yoxdur. Qiymətinə görə gözəldir. Yoldan haradasa, deyim də sizə, 600 metr arası var. Əvvəlcədən deyim, yol qırağı ev axtaranlar üçün bu ev deyil. Başqa evə gələrsən. 600 metr arası, 600 dənə məsafə deyib elə baxanlar. Əlaqə saxlayın, yolunu qoyaq, qiymətinə görə gözəl variantdır. Sağ olun.